Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, oktyabrın 23-də Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə arabir yağış yağacağı günün ikinci yarısında tədricən kəsiləcəyi gözlənilir. Qeyd olunub ki, mülayim şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 11-13, gündüz 15-17 dərəcə, Bakıda gecə 11-13, gündüz 15-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək, 770 mm civə sütunu, nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonları larında bəzi yerlərdə arabir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı, gündüz isə tədricən kəsiləcəyi gözlənilir. Arabir duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 8-12, gündüz 14-18 dərəcə, dağlarda gecə 0 dərəcəyədək isti, gündüz 4-8 dərəcə isti olacaq.